Hər zaman şou əhli dəbli geyimlərindən, yüksək zövqlərindən bəhbəhli danışırlar. Bu həftədən etibarən dedikodu verilişinin yeni rubrikası olan Dəbkeşdə siz həftənin ən zövqlü və ən zövqsüz şou nümayəndəsinin kimlər olduğundan agah olacaqsınız. Dəbkeşin top 5-liyinin ilk qonağı prodüser Təranə Səmədovadır. Bir neçə müddətdir ki, gündəmə gördüyü işlərlə gələn prodüser artıq aparıcılıqdadır. Necə aparıcı olduğunu deyə bilmərik, amma necə geyindiyini çox gözəl analiz edə bilərik. Təranənin geyimində əsasən sarı rəng üstünlük təşkil etsə də, əlbisənin üzərində qara, çəhrayı, bənövşəyi və yaşıl çalarlardan istifadə olunub. Bədən quruluşuna uyğun gələn geyiminə prodüser düzgün olmayan çanta və ayaqqabıdan istifadə edib. Deyəsən Təranə bu tədbirə evdən qaçaraq gəlib, çünki prodüserin saç düzümü dağınıq vəziyyətdədir. Prodüserin makyajını və istifadə etdiyi aksesuarları isə qənaət bəxş hesab etmək olar. Bütün bunları nəzərə alaraq, prodüser Təranə Səmədova bu həftə Dəbkeşin top 5-liyinin 5-ci pilləsində qərarlaşdı. Hər zaman cəsarətli geyimləri ilə seçilən gənc müğənni Sofi Şah bu həftə də öz geyimi ilə top 5-in digər sakinlərindən fərqləndi. Amma zövqlü geyimi ilə deyil, super mini gecə geyimi ilə. Bütövlükdə bənövşəyi rəngdən ibarət geyimin üzərində parlaq daşlardan istifadə olunub. Buna baxmayaraq, yenə də bu paltar Sofini zövqlü göstərə bilmədi. Aksesuarı və geyimi ilə uyğun gəlməyən ayaqqabı seçimi də gənc müğənninin yüksək pillələrdə yer almağına kömək etmədi. Məhz bu faktorları nəzərə alaraq, Sofi Şah Dəbkeşin ilk həftəsində Top 5-in 4-cü pilləsində qərarlaşdı. Dəbkeşin növbəti qəhrəmanı ifa tərzi və səsi ilə bir çox həmkarlarından fərqlənən İlhamə Qasımovadır. Bütünlükdə geyimində qara rəngdən istifadə edən xanım ifaçı qara rəngli kovboy modelində hazırlanmış uzun boğaz çəkməsi ilə geyiminə xüsusi rəng qatıb. Müğənninin qara rəngli çantası və qızılı rəngli aksesuarları isə geyimini bütünlükdə tamamlayıb. Bizdən yaxşı qiymət alaraq İlhamə Qasımova bu həftə 3-cü oldu. Bir neçə müddətdir şou aləmində reallaşdırdığı möhtəşəm layihələrlə gündəmə gələn sevilən prodüser Humay Muxtarova da bu həftə Dəbkeşin top 5-liyinin sakinləri sırasındadır. Müzik
Toy məclislərinin birində kameramıza tuş gələn Humay bədən quruluşuna tam uyğun olan qara rəngli ziyafət geyimi ilə göz oxşuyur. Qara rəngli ayaqqabı seçimi və geyiminə uyğun istifadə etdiyi qara və bənövşəyi rəngdən ibarət sırğa da prodüserin görünüşünə xüsusi gözəllik qatdı. Saç düzümü və geyimini tamamlayan makyajı ilə Humay Muxtarova bu həftə top 5-in ikinci pilləsində qərarlaşdı. Və gəldi çatdıq dəbkeş top 5-liyinin birinci yerinin sahibəsinə. Öz təqdimatında zümrüd yaşlı rəngində uzunluğu dizdən olan geyimi rəqqasə Aksananın istər boy ölçüsünə, istərsə də bədən quruluşuna tam uyğundur. Rəqqasənin geyimində istifadə etdiyi qara rəngli kəməri əlbisənin kənarlarında olan qara rəngli parça ilə də tam uyğunlaşıb. Ayaqqabısı və qızılı rəngli aksesuarları da Aksananın geyimini daha zövqlü edib. Həm makyajı, həm də saç düzümü geyimi ilə həmahəng olan rəqqasə Aksana dəbkeşin birincisi olaraq bu həftə şov nümayəndələri içərisində kameramda tuş gələn ən zövqlü xanım ünvanına sahib oldu. Təbriklər.